Gel. Siz zirzəmidə gizlənmişsiniz. Düzdəmdə deyəndə qırağdaydım. Burası çölə çıxmaq mümkün deyil ki. Çölə çıxmaq mümkün deyil. Çöldə adam zad yoxdur. Çölde adam zad yoxdur. Təxminən neçə nəfərsiz orada? Neçə nəfər deyəndə harası öz zirzəmisində gizlənibdir. Burada biz millət var. Millət çoxdur. Hamısı qıraq-qıraq yerlərdədir. Bəs arxanızca gələn sizi oradan çıxarmağa çalışan var mı? Məcid, bizim səfirlikdən məlumat var ki, Xerson zonasına giriş yoxdur. Xerson zonasına giriş. Bəs orada yaşayan vətəndaşlarımızın aqibəti necə olacaq? O barədə bir söz demirlər. Belə bir məlumat yoxdur hələ heç nə. Siz özünüz əlaqə saxlamışsınız ümumiyyətlə səfirliklə? Çiliydik, bir tür özümüzü saxlayırıq da, neyə, başqa var deyən ki, yoxdur. Çıxış yoxdur da, yol, burada Xersondan çıxış yoldur. Yoxdur, heç yerə yol yoxdur çıxmaya. Mümkün deyil. Hal-hazırda mümkün deyil. Bomba səsləri, raket səsləri gəlir, eşidilir, yaxınlığınıza düşmür ki? Bomba səsləri nə cavab düşə örgəşib burada. Ha, bugün biraz sakitçilikdir. Əsas qüvvə buradan girir. Əsas qüvvə Kırım yolu ilə buradan gedir hamısı. Bütün günü Rusiyanın silahları hamısı buradan daşıyırlar içəri. Siz ora işləmək üçün getmişdiniz, yəqin ki? İşləmək üçün getmişdik. İşləmək budur da. İşləməyin axırı da budur. Allah özü kömək olsun, Allah özü kömək olsun sizlərə. Başqa demək istədiyiniz nəsə var mı? Yəni Azərbaycan rəhbərliyinə səhv edir. Yoxdur, o birisi yoxdur. Un verirlər 5 kilo hər ailəyə. Budur, burada vəziyyət bu cürdür. Acınacaqlıdır vəziyyət. Ərzaq problemlərinizi necə həll edirsiniz? Mağaza açıqdır heç olmaz. Problemdir, ərzaq problemdir. Həddindən ərzaq çox problemdir. Mağazinlerde hiç ne yoktu, çörek adlı bir şey yoktu. Gün un paylayıblar her aileye 5 kilo. 5 kilo vaziyet bu cürdü. Ondan başka da hiç ne vermiyorlar? Vermiyorlar da yok da oxu. Gerek bir şey ola verirler. Gerek bir şey getirirler. Yollar bağlıdır. Blok post koyuyorlar her yerde. Allah özü kömək olsun sizlere. Sağ olun. İnşallah yakın günlerde.